Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Vətən uğrunda döyülür nəfsim. Sona qədər ölkəmə bağlı. Hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və dünyanın hər yerində yaşayan azərbaycanlılar. Mən azərbaycanlıyam, Milli Birlik Yarışmasının növbəti oyunundan hər birinizi ürəkdən salamlayırıq. Növbəti oyun yeni məlumatlar, yeni gənclərlə tanışlıq, növbəti həyəcan daha bir qalibiyyət deməkdir. Hal-hazırda bizi izləyən əziz gənclər, siz də bütün bunların bilavasitə iştirakçısı olmaq istəyirsinizsə, bu anda ekranda gördüyünüz elektron ünvana daxil olun, qeydiyyatdan keçin, seçim turuna qatılın, suallarımıza uğurla cavab verin. Belə olan halda siz də bizimlə yarışmaq imkanı əldə edəcəksiniz. Bu imkanı əldə edən 10 gəncimiz isə artıq bilik meydanımıza qədəm basacağı anı gözləyirlər. Odur ki, gəlin onlarla tanış olaq. Tanışlıq. Ruslan Əhədli. Tacir Cabbarlı. Kamran İsmailov. Lamiyə Quliyeva. Fuad Qarayev. Ceyhun Aşurov. Aygün Məmmədova. Hürvət Yusublu. Məzahir İsmailov. Və Aydın Ağaverdiyev. Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildiririk. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə dərin təşəkkürümüzü bildirmək istəyirik. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz bitdi. İndi isə, əziz iştirakçılar, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi, bizim Milli Birlik yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənəcək. Bu möhtəşəm səsdən sonra siz düymələrinizi basırsınız və kimin işığı birinci yansa, o cavab verəcək.
Düzgün cavab verilsə iştirakçı oyun turuna keçir. Oyun turumuzda isə dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 9 suala müvəffəqiyyətlə cavab verirsəz, finala keçirsiniz. Final turumuzun qaydaları isə seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Şərtlər aydındırsa, başlayaq. Seçim sualı, diqqətli olun. Sual belədir. Bakıdan 338 km qərbdə yerləşib, bu ərazidə çıxan neftin adı ilə əlaqələndirilən bölgəmiz hansıdır? Vaxt getdi. Lamiyə Quliyeva. Lamiyə xanım, buyurun. Mən fikrimcə bu neft cavabı. Səhv cavabınız. Vaxt getdi. Ceyhun Aşurov. Ceyhun, buyurun. Mən fikrimcə bu Naftalan şəhər. Naftalan. Təbii ki, bu Naftalandır. Düzdür. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Ceyhun Aşurovdur. Ceyhun, buyurun. Ceyhun, xoş gördük. Sizə uğurlar hazırlayırıq. Sağ olun. Və ilk öncə gəlin sizinlə tanış olaq, özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Ceyhun Aşurov, 2002-ci ildə Qazax rayonu Aslanbəyli kəndində anadan olmuşam. 2009-cu ildə Qazax rayonu Aslanbəyli kənd tam orta məktəbinə daxil olmuşam. Hal-hazırda həmin məktəbin 10-cu sinif şagirdiyəm. Boş vaxtlarımda intellektual verilişlərə baxmağa xoşlayıram və dostlarımla futbol oynamam. 10-cu sinif şagirdisiniz. Siz neçənci qrupa hazırlaşırsınız? 2-ci qrupa hazırlaşıram. Turizm və Menecment Üniversiteti. Turizm və Menecment Üniversiteti. Çox gözəl. Ceyhun, sizə uğurlar. Sağ olun. Oyun turumuzun şərtləri yadınızdadır yəqin ki. Gəlin keçək mövzu seçiminə, buyurun. Coğrafiya. Coğrafiya. Ceyhun coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Bu su kanalı ən uzun su kanalımız olub. Samur su qovşağından başlayır, Ceyranbatana, oradan da Xəzərə qədər uzanır. Sözü gedən su kanalı hansıdır? Vaxt getməsin, Samur Abşeron su kanalı. Samur Abşeron kanalı. Düzdür. Növbəti sual. Ölkəmizin böyük civə yataqları olan Şorbulaq, Ağ yataq və Löhçay yataqları hansı inzibati ərazimizdə yerləşir? Vaxt getməsin, mənim fikrimcə Kəlbəcər. Necə? Kəlbəcər. Kəlbəcər rayonu. Bəli. Düzdür. Və üçüncü sual. Bakı-Tiflis dəmir yolu xətti bu iqtisadi coğrafi rayonun əsas nəqliyyat vasitəsidir. Bu yolla paralel Bakı-Tiflis şosse yolu da uzanır. Bütün bunlar hansı iqtisadi coğrafi rayona aiddir? Vaxt getdi. Vaxt getdi. İqtisadi coğrafi rayonu. Mən düşündüm ki, əslində vaxt getməyəcək. Amma siz dediniz, vaxt getsin. Gəncə Qazax. Yəni cavabınız? Gəncə Qazax İqtisadi Coğrafi Rayonu. Gəncə Qazax İqtisadi Coğrafi Rayonu. Bu İqtisadi Coğrafi Rayon, Gəncə Qazax İqtisadi Coğrafi Rayonu. Bəli. Bu rayonun əsas nəqliyyat vasitəsidir. Bakı-Tiflis dəmir yolu xətti. Bu mövzu bitdi. Mən növbəti mövzuya keçməzdən əvvəl sizdən bir şey soruşum. Yəqin sizin də məlumatınız var ki, bizim yarışmamızın onlayn versiyası mövcudur. Bəli. Sizin, bilmirəm, sizdə smartfondur, planşetdir. Bəli. Var mı bu proqram sizdə? Bəli, var. Əziz tamaşaçılar, siz də App Store-dan və Play Market-dən Mən Azərbaycanlıyam Milli Bilik yarışmasının onlayn versiyasını yükləyib və onlayn şəklində oyunumuza qatıla bilərsiniz. Yeri gəlmişkən, siz ən çox yəni, uğur qazandığınız mövzu hansıydı? Coğrafiya. Coğrafiya idi. Bəli. Elə coğrafiyadan biz keçməliyik növbəti mövzuya. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Ceyhun tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk.
Sual belədir. Hansı qanuna görə 1841-ci il yanvarın 1-dən Cənubi Qafqazda komendant idarə üsulu ləğv olundu? Vaxt keçsin. Vaxt getdi. Qanunun adında diqqətlə fikir verin suala. Baxın, 1841-ci il yanvarın 1-dən bu komendant idarə üsulu ləğv edildi. Bəs qanunun adı, qanunun adı necə idi? Kömək götür. Kömək götürürsünüz. Hə. Müraciət edir auditoriyamıza bilən varsa. Buyurun. Elman Vəliyev, İdarəçilik Akademiyası 1-ci kurs tələbəsi. Mənim fikrimcə bu 1840 10 aprel qanunudur. 1840-cı il 10 aprel qanunudur. Belə bir versiya söylənildi. Razılaşırsınız? Razılaşaq, mən versiyam yoxdur. Versiyanız yoxdur. Bu 1840-cı il 10 aprel qanunudur, düzdür. Növbəti sual. Qazan xanın rabitə islahatlarına əsaslanan hər 3 fərsəxdən təxminən 20 kilometrdən bir yaradılan rabitə dayanacaqları necə adlanırdı? Vaxt getdi. Getsin. Vaxt dayanırıq. İndi dayandırsaq, sonra sizin şansınız olur. Yamlar. Dayansın vaxt. Hə, vaxt dayansın. Buyurun. Yamlar. Yam. Yam. Yam adlanırdı, düzdür. Və üçüncü sual. Bu qəhrəmanımız Stalinqrad döyüşlərində snayperlər qrupuna rəhbərlik edirdi. Həmin 2 ay ərzində düşmənin 3000-ə qədər əskər və zabitini məhv etmişdi. Söhbət kimdən gedir? Vaxt getdi. Təbii ki, bu 2-ci dünya müharibəsindən... döyüşlərində ikinci dünya müharibəsinin ən amansız qanlı döyüşlərində Siva Qaniyevə fikirləşir. Vaxt bitdi. Köməyiniz də var, bir köməyiniz də var. Əgər bilməsəz, çətinlik çəksəz, kömək götürür. Kömək götür. Aha, kömək. Sultan Sultani, mənim fikrimcə bu Həz Aslanovdur. Həz Aslanov. Snayperlər qrupuna Xeyr, o, mən, Aslanov rəhbərlik edirdi. Mənim birinci dünya müharibəsində iştirak edirdi. Necə? Birinci dünya müharibəsində iştirak edirdi. Kim? Həz Aslanov? Bən. Birinci dünya müharibəsində. İki dəfə Sovet İttifaqı qəhrəmanı Həz Aslanov birinci dünya müharibəsində iştirak edirdi. O zaman ki, Sovet İttifaqı mövcud deyildi. Ümumiyyətlə. Ceyhun, mənim sizə sadəcə bir məsləhətim var. Əgər bir sualın cavabını bilmirsinizsə, onu səsləndirməyəsiniz, yaxşı olar ki. Yəni, yalnız cavab verməkdənsə, Həzi Aslanovu elə çıxır ki, siz tanımırsınız. Siz deyirsiniz, Həzi Aslanov birinci dünya müharibəsində iştirak edirdi. Mən də sizə deyirəm ki, Həzi Aslanov iki dəfə Sovet İttifaqı qəhrəmanı idi, Həzi Aslanov. Birinci dünya müharibəsi illərində Sovet İttifaqı kimi dövlət mövcud deyildi. Onun ikinci dünya müharibəsində işləyir. Təbii, təbii. Həzi Aslanov dedilər. Qəbul edir. Qəbul edirsiniz. Bəli. Edirsiniz. Bəli. Qəbul edirsiniz, çünki başqa versiyanız yoxdur. Bəli. Mən də başqa çarəm olmadığı üçün sizin cavabınızı qəbul edirəm. Halbuki qəbul eləmək istəmirəm, amma edirəm. Etdim. Niyə istəmirəm? Çünki Həzi Aslanov snayper deyildi. Bilə. O... Tankçı idi. Tankçı. Xanım, siz məgər bilmirdiniz ki, Əziz Aslanov snayperlərlə onun heç əlaqəsi yoxdur. O tankçı idi. Ümumiyyətlə, Əziz Aslanovu tanımamaq məncə böyük bir qəbahət hesab oluna bilər. Söhbət isə Baloğlan Abbasovdan gedirdi. Baloğlan Abbasov.
Siz Ceyhun, çox təəssüf. Çox təəssüf. Ceyhun, siz 10-cu sinifdə təhsil alırsınız. Və mən belə başa düşdüm ki, siz hələ bu mövzulara gəlib çatmamısınız, keçməmisiniz. Ona görə də üzülməyin, bu yarışmadır, oyundur. Biz sizə uğurlar arzulayırıq. Sağ çox sağ olun. Sağ. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim durumuza. Sual belədir. Bu rayonun ərazisində 12-ci əsrə aid Ağ Körpü və 1854-cü ildə inşa edilmiş Lüteran Alman kilisəsi yerləşir. Bu rayon hansıdır? Vaxt getdi. Kamran İsmailov, buyurun. Mənim fikrimcə bu Göygöl rayonudur. Bəli, bu Göygöldür, düzdür. Beləliklə, növbəti iştirakçımız Kamran İsmailovdur. Kamran, buyurun. Kamran, salamlayırıq sizi. Uğurlar arzulayırıq. Çox sağ olun. Və özünüz haqqında qısaca olaraq məlumat verin. Kamran İsmailov, Cəbrayıl rayonu Şıxlar kəndindənəm. 2006-cı ildə Cəbrayıl rayonu Dəmşalıq kəndi orta məktəbinə təhsil almağa başlamışam. Cəbrayıl rayonu 14 saylı tam orta məktəbdə təhsilimi davam etdirir və Cəbrayıl rayonu 6 saylı tam orta məktəbdə təhsilimi başa vuraraq Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə və Mühasibət Fakültəsində maliyyə ixtisası üzrə 2-ci kursda təhsilimi davam etdirirəm. Maraqlarım daha çox tarix və milli dəyərlərlə bağlı araşdırmalar etməkdir. Yəni bu yöndə araşdırmalar etməyi və bilgilər toplamağı sevirəm. Çox maraqlıdır. Milli dəyərlərlə bağlı araşdırmalar. Yəni bundan da ziyalılarımızdan, yəni öz aydınlarımızdan istifadə edirəm. Bu yolda sizə uğurlar arzulayıram. Çox sağ olun. Və mövzu seçiminə keçək. Coğrafiya. Coğrafiya. Kamran coğrafiyanı seçdi və biz Kamrandan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Kamran, Mərkəzi Asiya səhralarından şərqdən qərbə əsən quru küləkləri xeyli rütubətləndirərək onların mənfi təsirini zəiflədən mühüm amil hansıdır? Vaxt getsin. Vaxt getdi. Bu Xəzər dənizi ilə bağlıdır. Orada rütubətlənmə olur. Onunla bağlı. Qəbul elədim cavabınızı. Bu nəinki Xəzər dənizi ilə bağlıdır. Bu mühüm amil elə Xəzər dənizin özüdür. Düzdür. Növbəti sual. Qusar maili düzənliyi, Samur dəvəçi, Şabran və Şollar düzünün daxil olduğu tektonik zona hansıdır? Vaxt getməsin. Mənim fikrimcə bu Ön Qafqaz tektonik çökməsidir. Tamamilə doğrudur. Və üçüncü sual. Bu iqtisadi coğrafi rayonun ərazisində respublika tabeli şəhər yoxdur. Ərazinin mütləq yüksəkliyi mənfi 27 metrdən 4466 metrə qədər artır. Sözü gedən iqtisadi coğrafi rayon hansıdır? Vaxt getsin. Vaxt getsin. İqtisadi coğrafi rayonu sözü. Hansıdır seçimlərini? Səsləndirə bilərsiniz versiya kimi. Versiya kimi biri Dağlıq Şirvandır, biri də Quba Xaçmaz. Və mənim versiya cavabım Quba Xaçmaz iqtisadi coğrafi rayonu. Quba Xaçmaz iqtisadi coğrafi rayonu. Düzdür cavabınız. Coğrafiya bitdi, 3 sala cavab verdiniz və mövzunu geçməliyik. Tarix və etnografiya. Kamran tarix və etnografiyanı seçdi və biz Kamrandan tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Cəlaləddin Azərbaycana yürüşü zamanı hansı şəhərin rəğbətini qazanmaq üçün
bərpa işləri görməyə başlamışdı. Vaxt getsin. Vaxt getdi. Vaxt dayansın. Dayansın. Birbaşa cavab vermək istəyirəm. Fikrimcə bu Marağa şəhəridir. Marağa şəhəri. Vaxt dayansın deyəndə siz bilirsiniz ki, sonra cavabı dəyişmək olmur. Marağa. Düzdür. İkinci sual tarix və etnografiyadan. 1761-ci ilin yayında 4 aylıq mühasirədən sonra Kərim xan Zənd ilə Fətəli xan Əfşar arasında hansı döyüş baş vermişdi? Vaxt getsin. Vaxt getdi. Köməkdən istifadə eləmək istəyirəm. Bəlkə özünü düşünəsiniz. İnanmıram ki, bu fakt haqqında sizin məlumatınız yoxdur. Olub, amma yadımdan çıxıb. Buyurun, zalın köməyi. Elman Vəliyev İdarəçilik Akademiyası birinci kurs tələbəsi. Mənim fikrimcə bu döyüşün adı Qara Çəmən döyüşüdür. Qara Çəmən döyüşü. Belə bir variant. Qəbul edirəm. Qəbul edirsiniz. Yadınıza düşdü Qara Çəmən döyüşü haqqında? Düşdü, amma yenə də bu olduğuna əmin deyiləm, amma qəbul edirəm versiyam olmadığı üçün. Bu Qara Çəmən döyüşüdür, düzdür, çox təşəkkürlər. Qara Çəmən döyüşü. Və üçüncü sual. Mudros barışığından sonra 1918-ci il noyabrın 17-sində hansı general başda olmaqla İngiliz qoşunları Bakıya daxil oldular? Vaxt getsin. Vaxt getdi. Şəhəm ki, bu sualın cavabını bilirsiniz. Bilirəm, yəni iki general var idi o vaxtı Bakıda. Onların biri yadımdadır, digəri yox adı. O, mən də yadımda qalanım. Yadımda olanınızı deyin. Fikirləşdim ki, tapa bilmədim. Mənim fikrimcə o General Thompson-dur. General Thompson. Qəbul elədim. Yaxşı ki, bu generalın adı yadınızda qaldı. Çünki bu General Thompson-dur, düzdür. Belə, Kamran, bu mövzu da bitdi və üçüncü mövzu? Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. Kamran dil və ədəbiyyatı seçdi. Biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Sadalanan sözlərdən biri milli mənşəlidir. İşartı, yaşə, ailə. Vaxt getməsin, maraqlandığım bir mövzu olduğu üçün həmən bildim, işartı sözü. O nə deməkdir? İşartı, yəni işığın aydınlanması. İşıq, az bir işıq gəlir, yüngül, işartısı gəlir. Yüngül işıq da belə deyək. Bəli, bəli, bəli. Nə deyim, düzdür cavabınız. Növbəti sual. Azərbaycan dili dövlət dil kimi Azərbaycan Respublikası Konstitusiyasının neçənci maddəsində təsbit olunub? Vaxt getsin. Vaxt getdi. Vaxt bitdi. Cavab versiyam yoxdur, ona görə auditoriyaya müraciət etmək istəyirəm. Auditoriyaya müraciət eləmək istəyirsiniz, müraciət elə auditoriyamıza. Özünü seçin, kim? Buyur, qardaş. Buyurun. Qədirli Qədir, Prezident Yanında Dövlət Dərəsi Akademiyası Hüquqşünaslıq. Cavab 21-ci maddə. 21-ci maddə. Razılaşıram. Razılaşırsınız. Düzdür cavabınız, 21-ci maddədir, düzdür. Sağ olun. Son sual ədəbiyyat. Kamran, siz dediniz ki, bundan əvvəlki sualda maraqlandığım üçün sözləri etimologiyası ilə də maraqlanırsınız. Milli sözlər və alınma sözləri. Bəli.
Bu maraq dairəniz haqqında biraz ətraflı danışın. Çünki çox maraqlı gəldi sizin bu. Maraq dairəm sırf milli ideologiya üzərində qurulub. Hı-hı. Yəni sırf onun o nə gərəkdirsə o yöndə də öyrənməyə çalışıram. Və salam bu. Hansı mənbələrdən siz bu məlumatları götürürsünüz? Hansı mənbələr? Ümumiyyətlə istər Azərbaycanda, istər də başqa türk yurtlarından olan ziyalılarımızın əsərləri olsun, məqalələri olsun, onları öyrənməyə çalışıram. Həmçinin sosial şəbəkələrdə, internetdə qarşıma çıxan digər qaynaqlı mənbələri öyrənməyə çalışıram. Bəs misal üçün arxivlərdə olan məlumatlarla? Yox, hələlik oralara çatmamışam. Yəni bu etapı aşım, ondan sonra inşallah qismət olarsam. Çünki arxivlərdə indi bizdə bir çox maraqlı məlumatlar, təəssüflər olsun ki, internetdə yoxdur, yox, mövcud deyil. Onlar yəni çap olunmuş ya da yazılmış şəkildə arxivlərdə, əl yazmalar arxivlərdə saxlanılır. Gələcəkdə bu sahədə elmi fəaliyyətlə məşğul olmaq istəyirsiniz? Yoxsa bu sırf bir hobbi kimi qalacaq? Elmi fəaliyyət yox, sadəcə öz bilimi artırmaq və gələcəkdə yoldaşlarıma, topluma, ümumiyyətlə kimə bacarıramsa onlara bu bilgiləri aşılamaq məqsədim budur. Çox gözəl, çox gözəl. İxtisasım da onsuz da maliyyədir. Çox gözəl. Və üçüncü sual dil və ədəbiyyatda. Ənəlhəq sirri uş könlümdə gizli. Ki həqqi mütləqəm, həqq söylərəm mən. Beytinin müəllifi olan bu şairimiz Nəsiminin ənəl həqq fikrinə şərik çıxaraq özünü həqqi mütləq adlandırır. Sözü gedən bu Azərbaycan şairi kimdir? Vaxt getsin. Vaxt getdi. Əslində o tək şair kimdir? Həqqi mütləq. Həqqi mütləq bu sözdən tutulur. Ağlımda tək bir versiya canlandı. Əslində, ikisi var versiya olaraq. Biri Cahanşah, biri də Şah İsmail Xətai canlandı. Və? Şah İsmail Xətainin daha çox dindar olduğunu nəzərə alaraq, cavab olaraq Şah İsmail Xətai demək istəyirəm. Cahanşah da ola bilər, amma mən Şah İsmail Xətaini seçirəm. Kamran, sizlə oynamaq çox maraqlı idi. İdi niyə? Çünki bu 9-cu sualdır. Və bu sualın cavabı Şah İsmail Xətaidir. Və siz finaldasınız. Sizi təbrik edirəm. Final turumuzda sizə uğurlar arzulayıram. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. 9-10-cu əsrlərə aid Ərkivan qalası hansı rayonun ərazisində yerləşir? Ərkivan qalası, vaxt getdi. Tacir Cabbarlı. Fikrimcə bu Masallı rayonudur. Bəli, bu Masallıdır, düzdür. Beləliklə növbəti iştirakçımız Tacir Cabbarlıdır. Buyurun, Tacir. Tacir, xoş gördük, salamlayırıq sizi. Xoş gördük. Uğurlar arzulayırıq. Çox sağ olun. Və ilk öncə gəlin sizinlə tanış olaq, buyurun. Mən Cabbarlı Tacir, 2001-ci ildə Beyləqan rayonunda anadan olmuşam. 2007-ci ildə Beyləqan rayonu Əlinəzər kəndli bir sayılı tam orta məktəbinə daxil olub. 2018-ci ildə həmin məktəbi bitirib Prezident Yanı Dövlət İdarəçiliyi Akademiyasına daxil olub. Dövlət İdarəçiliyi Akademiyasının? Birinci kurs tələbəsi, beynəlxalq münasibətlər. Beynəlxalq münasibətlər. Aydındır. Maraqlarınız var? Maraqlarımız var. İntellektual yarışları izləmək, futbolla oynamaq. Aydındır. Tacir, sizdən də soruşum. Sizin smartfonunuz var da yəqin ki. Bəli. Bizim yarışmamızın onlayn versiyası var. Bəli. İzləmiş sonu. Və hansı mövzuda siz yüksək nəticələrə nail olmuşsunuz? Coğrafiya. Coğrafiyada. Əziz tamaşaçılar, siz də App Store-dan və Play Market-dən Mən Azərbaycanlı Milli Bilik Yarışmasının onlayn versiyanızı yükləyin və onlayn şəkilində yarışmamıza qatılın. Tacir, gəlin keçək mövzu seçiminə. Buyurun. Coğrafiya. Coğrafiya. Tacir coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq.
Sual belədir. Bu hava kütləsi Atlantik okeanın şimal hissəsində formalaşır. Avropa üzərindən keçərək Şimali Qafqazdan və Qara dənizdən Azərbaycana daxil olur. Bu hava kütlələrinin təsiri ilə temperatur aşağı düşür, bulululuq artır, yağış yağır. Bu hava kütləsi hansıdır? Mülayim dəniz. Mülayim dəniz. Tamamilə doğrudur. Növbəti sual. Bu fiziki coğrafi rayon Orta Araz vilayətinin orta və yüksək dağlıq sahəsini 1200-3904 metr əhatə edir. Ərazidə əsasən mərkəz və cənub hissədə vulkan və çökmə süxurlar yayılıb. Fiziki coğrafi rayon 8 ballıq, Kükdağ və ətrafı isə 9 ballıq zəlzələ zonasına aiddir. Söhbət hansı fiziki coğrafi rayonundan gedir? Vaxt getsin. Vaxt getdi. Orta vilayətində iki fiziki coğrafi rayon var. Şərir, Ordubad. Bir də o birisi digər yadımdan çıxıb. Verə bilərim cavabı. Necə? Yadıma düşdü. Buyurun. Günlüt Qapıcıq. Günlüt Qapıcıq fiziki coğrafi rayonu. Günlüt Qapıcıq fiziki coğrafi rayonu. Qəbul etdim. Düzdür cavabınız. Və üçüncü sual. Bakı-Novorossiysk neft kəməri neçənci ildə fəaliyyətə başlamışdı? Vaxt getsin. Vaxt getdi. Versiyam yoxdur, köməkdən istifadə edin. Heç versiyanız yoxdur. Köməkdən istifadə edək, bilən var, özünüz seçin. Xanım, xanım olsun. Buyurun xanım. Sultan Sultanə, mənim fikrimcə bu 1997-ci ildədir. 1997-ci il. 1997-ci il. Qəbul edirəm. Qəbul edirsiniz. Xanım, təşəkkür edirik. Bu 1997-ci ildir, düzdür. Belə, üçüncü sual idi və bu mövzu bitdi, mövzunu dəyişməliyik, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Tacir tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tacir, Ağa Məhəmməd xan Qacar 1795-ci ilin yayında Azərbaycana birinci yürüşü zamanı Gürcüstana zərbə vurmaq üçün hansı xanlığı özünə tabi etməyi əsas məqsəd sayırdı? Qarabağ xanlığı. Qarabağ xanlığı. Düzdür, bu Qarabağ xanlığı idi. Növbəti sual. 1922-ci ilin yazından etibarən Azərbaycan Sovet Sosialist Respublikasında çanaq vergisi hansı vergi ilə əvəzləndi? Vaxt getsin. Vaxt getdi. Tacir, buyurun, vaxt bitdi. Bu məşhur bir faktdır. Hansı vergi, çanaq vergisi hansı vergi ilə əvəzləndi? Buyurun, variantınız var yoxsa? Xeyr, yoxdur. Köməkdən istifadə. Köməkdən istifadə eləmək istəyirsiniz. Kömək eləyən var, buyurun. Maliyyə ixtisası ikinci kurs. Mənim fikrimcə bu ərzaq. Belə bir versiya səsləndirildi. Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul etdik. Tacir, siz həyatda emosional insansınız, yoxsa yox? Mən niyə soruşdum? Çünki
üzünüzdə oyun ərzində bir balaca belə emosiya yoxdur. Siz belə, bax indi var. Gülümsəmək istəyirsiniz, amma gülümsəmiriz. Yəni, üzünüzdə çox ciddi, deməli, oyunda iştirak edən, emosiyasız bir iştirakçını mən görürəm. Ona görə soruşuram, həyatda siz emosiyalı insansınız, yoxsa yox? Normal da belə. Yaxşı. İndi sualımıza qayıdaq. Razılaşırsınız, siz razılaşdınız, biz də qəbul etdik. Ərzaq vergisi idi, düzdür. Bəli, təşəkkür. Köməkləriniz qalmadı və üçüncü sual. Səfəvi Osmanlı müharibəsi zamanı Osmanlı qoşunlarına kömək gəlməsini eşidən 1-ci Şah Abbas böyük sürgün siyasəti yürüdərək Naxçıvan, Culfa və İrəvan əhalisini hansı ərazilərə köçürdü? Vaxt geçsin. Böyük sürgün. Naxçıvan, Culfa və İrəvan əhalisini hansı ərazilərə köçürdü? İsfahan rayonu kimi alıb. Necə? İsfahan, Tanbek. Və ərazilərə. Bizə dəqiq cavab lazımdır. Ərazilərə. İsfahan, Naxçıvan əhalisini Dizağa. Hı? İsfahan, Dizağa. Həmədan və İsfahan. İki ərazinin adı var cavabda. İki ərazinin adını deməlisiniz. Böyük sürgün siyasəti yeridərək Naxçıvan, Culfa və İrəvan əhalisini hansı ərazilərə köçürdü 1-ci Şah Abbas? Konkret iki ərazinin adı. Həmədan və İsfahan. Həmədan və İsfahan. Qəbul edim cavabınızı. Köməyiniz yoxdur. Qəbul edim. Edim? Bəli. Etdim. Üç dəfə soruşdum. Edim, dediniz, israrından edin. Mən də etdim. Birinci düz tapmışdınız, İsfahan. İsfahan idi. Amma ikinci həm adam deyildi. Bu, Mazandaran idi. Çox təəssüf. İsfahan və Mazandaran. Çox təəssüf, tacir. Sizə uğurlar arzulayırıq və keçirik. Əziz tamaşaçılar, növbəti seçim durumuza. Sual. Bu rayonun adı 1931-ci ildə Hop-Hop Namə kitabının müəllifi olan Azərbaycanın böyük şairinin şərəfinə adlandırılmışdı. Bu rayon hansıdır? Vaxt getdi. Mürvət Yusublu, Mürvət buyurun cavabınız. Mənim fikrimcə bu Sabirabad rayonudur. Sabirabad. Bəs şairin? Mirzə Əkbər Sabir. Düzdür cavabınız. Əziz tamaşaçılar, növbəti iştirakçımız Mürvət Yusubludur. Mürvət buyurun. Mürvət, xoş gördük. Xoş gördük. Necəsiniz? Sağ olun, siz necəsiniz? Yaxşı, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və yərin sizinlə tanış olaq, buyurun. Mən Yusublu Mürvət, 2000-ci il dekabr ayının 18-də Beyləqan rayon qəhrəmanlı qəsəbəsində anadan olmuşam. 2007-ci ildə Beyləqan rayon Tağı Məhmədov adına qəhrəmanlı qəsəbə tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. 2018-ci ildə həmin məktəbin 11-ci sinifini bitirərək Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət Dərəcəli Akademiyasının İqtisadiyyat ixtisasına qəbul olmuşam. Hal-hazırda 1-ci kursda oxuyuram. Əsasən dərslərim olduğu üçün boş vaxtlarım çox olmur, lakin boş vaxtlarımda kitab oxumağı xoşlayıram, bir də futbolla maraqlanıram. Kitab oxumağa vaxt tapırsınızsa, bu böyük bir şeydir. Mürvət, oyundurumuzun şərtləri haqqında məlumatınız var. Bəli. Gəlin keçən mövzu seçiminə, buyurun. Coğrafiya. Coğrafiya. Mürvət coğrafiyanı seçdi və biz Mürvətlə coğrafiya mövzusunda oyunumuza başlayırıq.
Sual, bu iqlim tipi Respublika ərazisinin 30%-dən çoxunu tutur. Lənkəran ovalığı, Böyük Qafqaz, Kiçik Qafqaz və Talış dağlarının alçaq və ortaq dağlılığı üçün səciyyə bilir. Qışı quraq keçən, yayı quraq keçən və yağıntıları bərabər paylanan kimi 3 növü olan bu iqlim tipi hansıdır? Vaxt geçsin. Vaxt geçməsin, mənim üçün mülayim isti iqlim. Mülayim isti iqlim. Düzdür. Növbəti sual. Tovuz, Gədəbəy və Şəmkir rayonları hansı iqtisadi coğrafi rayonun ərazisində yerləşir? Vaxt geçməsin, mənim üçün bu Gəncə-Qazax iqtisadi coğrafi rayonu. Gəncə-Qazax iqtisadi coğrafi rayonu düzdür. Və üçüncü sual. Kür-Araz ovalığı başdan başa demək olar ki, neçənci dövr çöküntüləri ilə örtülmüşdür? Vaxt geçməsin, mənim üçün bu 4-cü dövr çöküntüləri. Düzdür. Çox yüksək sürətlə coğrafiya mövzunu bitirdiniz və mövzunu yenə dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Mürvət tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual verədim. Azərbaycanın milli qəhrəmanları Əlif Hacıyev və Tofiq Hüseynov hansı rayonumuzun müdafiəsi zamanı göstərdikləri şücaət və qəhrəmanlıqlarına görə bu ada layiq görülür? Xocalı rayon. Xocalı. Tamamilə doğru. 1802-ci il dekabrında Rusiya ilə Quba, Dərbənd və Lənkəran xanları, həmçinin Tarquşamxalı və Qaraqaytax üsmüsü arasında hansı müqavilə imzalandı? Vaxt geçsin. Geçsin vaxt? Bəli. Vaxt getdi. Vaxt bitdi. Söhbət hansı müqavilədən gedir? Müqavilənin adı yadımdan çıxıb, amma köməkdən istifadə edin. Köməkdən istifadə eləmək istəyirsiniz. Kömək eləyən var zalda. Kim? Qədir. Qədir. Qədirli Qədir, Prezident Yanında Dövlətlər Əsli Akademiyası Hüquqşünaslıq 1-ci kurs. Cavab Georgievsk müqaviləsi. Georgievsk traktatı. Bəli. Georgievsk müqaviləsi. Qəbul edirəm. Qəbul edirsiniz. Hə. Təşəkkür edirik. Bu, Georgievsk müqaviləsi idi. Düzdür. Georgievsk traktatı. Georgievsk traktat. Üçüncü sual. Hansı gürcü çarı Səlcuqlara qarşı birgə mübarizə aparmaq və Azərbaycanın qərb torpaqlarını ələ keçirmək üçün qızını 1-ci Afridunun oğlu 3-cü Mənüçöhrə ərə vermişdi? Vaxt getdi. Vaxt bitdi. Versiyam var, 4-cü David. 4-cü David. Qəbul edeyim versiyanızı? Qəbul edin. Mesela inamsız dediniz, amma qəbul etdim. Bu 4-cü David idi, düzdür. Beləliklə, Mürvət, bu mövzu da bitdi və qarşıda sizi bir mövzu və 3 sual gözləyir. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Mürvət dil və ədəbiyyatı seçdi. Biz Mürvətlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Cəsarətlə yazdıqca uzaqlaş. Sözlərdən hansı leksik şəkilçi qəbul etməmişdi? Yazdıqca. Yazdıqca. Feili bağlamadı, qramatik şəkilçi. Yazdıqca, düzdür. Növbəti sual. Dilimizdə olan ərəb-fars mənşəli sözlərdə vurğu adətən neçənci hecanın üzərinə düşür? Vaxt geçsin. Geçsin vaxt.
Yavuz, hansı dilimizdə hansı ərəb fars mənşəli sözlərdir? Çoxdur, zəngindir dilimizdə. Əslində milli sözlərimizdə əslində vurğu sonu incənin üzərinə düşür. Amma bəzi ərəb fars mənşəli sözlərdə də sonu incənin üzərinə düşdük. Məsələn, rahat, dəftər, kitab, məktəb, qələm, bunlar da məncə son hecəyə düşür. Ancaq ərəb fars mənşəli sözlərdə vurğu neçənci can üzərində düşür? İkinci hecə. İkinci hecə. Dilimizdə olan ərəb fars mənşəli sözlərdə vurğu elə sözlər varsa, elə sözlər var ki, üç hecalı sözlər ola bilər. Bə, ona görə üçün sonuncu. Vurğu ikinci canın üzərinə düşür, düzdür. Və üçüncü sual. Bədii ədəbiyyatda nəzərdə tutulan bir söz əşya əvəzinə başqa sözün, anlayışın işlədilməsinə nə deyilir? Vaxt keçsin. Vaxt getdi. Bədii ədəbiyyatda nəzərdə tutulan bir söz əşya əvəzinə başqa sözün, anlayışın işlədilməsinə nə deyilir? Köməkdən istifadə eləmək istəyirsiniz. Kömək eləyən olsa, təbii ki. Elman Vəliyev, İdarəçilik Akademiyası 1-ci kurs tələbəsi. Mənim fikrimcə bu metonimiyadır. Ha? Metonimiya. Metonimiya səsləndirdi, belə bir versiya səsləndirildi. Metonimiya qəbul edirsiniz? Qəbul edirəm. Qəbul edirsiniz. Amma cavabını bilmirdiniz. Bəli, eşitmişdim o sözü, amma bilmirdim deməyəm. Bilin ki, buna metonimiya deyilir, düzdür. Təşəkkürlər. Mürvət, nə deyim, siz finaldasınız. Təbrik edirik, final turumuzda sizə uğurlar arzulayırıq. Bəli, sizlə birlikdə biz keçirik final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki intellektualımız, iki finalçımız var. Kamran İsmailov və Mürvət Yusublu. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və hər ikinizə uğurlar arzulayırıq. Final turumuzun şərtləri çox sadədir. Mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və siz düymələrə basacaqsınız. Kimin işığı birinci yansa o cavab verəcək. Yəni final turumuzda birlikdən əlavə çeviklik də tələb olunur. Onu da nəzərə alın. Hazırsınızsa keçə final sualına. Sual belədir. Bu şəxs Azərbaycanın mütərəqqi milyonçularından biri, xeyriyyəçi və eyni zamanda mühəndis olmuşdu. Bakıdakı xeyriyyə cəmiyyətlərinin işində yaxından iştirak etmiş, milli kadrların hazırlanmasına diqqət və qayğı ilə yanaşmış, ədəbiyyat və incəsənət xadimlərinə daim maddi yardım göstərmişdi. Ali texniki təhsili olmasa da, neft maqnatları içərisində neft yataqlarının sirrini və qazma işlərini onun kimi dərindən bilən ikinci bir sahibkar çətin ki tapılardı. Belə ki, o 1874-cü ildə arabasını sataraq Balaxanı Zabrat kəndləri ətrafında salınan qazma kantorunda fəhləliyə başlayır. O tezliklə buruq ustası olur, hətta qazma baltasını təkmilləşdirir. Kantorun sahibi Markov adlı bir sahibkar ondakı iradəni görüb ona mexaniki alət və cihazların sirrini öyrədir. Qısa bir zamanda onu usta təyin edir. Bir müddətdən sonra sahibkar qocaldığından Zabraddakı qazma avadanlığı və emalatxanasını ona satıb Rusiyaya gedir. Onun bağ evi hal-hazırda Azərbaycan Milli Elmlər Akademiyasının strukturuna daxil olan Dendrologiya İnstitutu kimi fəaliyyət göstərir. Bu azərbaycanlı kimdir? Vaxt getdi. Kamran İsmailov. Kamran. Fikrimcə bu Musa Nağıyevdir. Musa Nağıyev. Səhvdir cavabınız. Kamran Musa Nağıyev dedi. Bu səhv cavabı idi. Mürvət, sizdən soruşaq. Mənim kimcə bu Hacı Zeynəbdin Tağıyevdir. Ha? Hacı Zeynəbdin Tağıyev.
Sizin fikriniz də səhvdir. Əslində, mənim fikrimcə bu çox asan bir sual idi. Əsədullayev. Çünki Əsədullayev də deyil. Murtuza Muxtarov. Bəli, bu Murtuza Muxtarovdur. Murtuza Muxtarov idi. Yəni, bu sualı, bu faktlar haqqında məlumatınız yoxdursa, amma siz bilməliydiniz ki, indi dendrologiya, dendropark Mərdəkandakı, bu Murtuza Muxtarovun bağ evi idi vaxtı ilə və orada böyük rus şairi Sergey Yesenin də yaşayırdı, istirahat edirdi və Fars motivləri adlı bir silsilə, şeirlərin silsiləsini məhz orada yazmışdı və Əlvida Bakı şeirini də orada yazmışdı, yaratmışdı. Çox təəssüf. Final sualı. Quruluşçu rejissoru Tofiq Tağızadə olan film bir-biri ilə yarışan Azərbaycan və Özbəkistan bambuçularının ənənəvi dostluğuna həsr edilmişdi. Filmin mərkəzində iki gəncin Nelli Ataullayevanın canlandırdığı Özbək qızı ilə Arif Mirzəquliyevin ifa elədiyi Azərbaycanlı oğlanın məhəbbəti durur. Çəkilişlər kinostudiyanın 1941-ci il planına salınsa da, Böyük Vətən müharibəsinin başlanması ilə təxirə salınır və 1955-ci ildə ekranlaşdırılır. Azərbaycan kino tarixində ən sevilən filmlərdən birinə çevrilən bu kino əsəri hansıdır? Vaxt getdi. Mürvət, buyurun. Mənim fikrimcə bu görüş filmidir. Necə? Görüş filmi. Görüş filmi? Bəli. Aha, görüş filmi. Kamran, siz basmadınız, yoxsa basmadınız? Qızmar günəş altında da olabilir. Variantınız yox idi. Qızmar günəş altında? Yox, mən deyirəm, o da olabilir. Siz deyirsiniz? Ola bilər. Yox, siz görüş... Bəli. Siz artıq cavabınızı verdiniz, mən onu qəbul edim. Mən Kamrandan soruşuram. Siz heç basmadınız düyməni. Yəni, bilmirdiniz, fikriniz yoxdur bu sualla bağlı. Oldu. Lala və Kamilin məhəbbətindən bəhs edən bu film görüş filmidir. Görüş filmi. Beləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın qalibi Mürvət Yusubludur. Mürvət, buyurun. Mürvət, icazə verin sizi. Ürəkdən təbrik eləyək. Siz bugünkü yarışmamızın qalibisiniz. Təbrik edirik sizi və sizin hədiyələriniz. Mən Azərbaycanlıya Milli Bili yarışmasının qalibinin diplomu, Gənclər və İdman Nazirliyinin diplomudur. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi isə notebookdur. O da sizindir. Onu da qeyd edeyim ki, siz bugünkü yarışmamızın qalibi kimi ilin qalibi adı uğrunda mübarizəni davam etdirəcəksiniz və ilin finalına çıxmaqda şansınız var. İndi isə ürək sözləriniz var yəqin ki. Var? Buyurun. İlk öncə bu layihənin ərsəyə gəlməsində əziyyət çəkən hər kəsə təşəkkür edirəm və valideynlərimə, müəllimlərimə mənə bu cür təsir verdiklər üçün, mənə köməkli göstərdikləri üçün dərin minnətdarlığımı bildirirəm və bugün mənə burada dəstək olan Elmana və Qədirə də təşəkkürlərimi bildirirəm. Çox sağ olsunlar. Çox sağ olun. Biz də sizi təbrik edirik. Mürvət, siz də bilin ki, İngiliz filosofu və pedagogu John Locke zamanında belə bir fikir söyləyib. Çox şey öyrənə bilməyin sirri əvvəlcə az şey öyrənməkdən başlayır. Bizim bir atalar sözümüz isə belə öyrədir. Dama-dama göl olar. Əziz gənclər, bilin ki, öyrənəcəyiniz ən kiçik məlumatlar, ən sadə suallar belə, tapdığınız cavablar sonunda bir toplu halında biliklərinizi təkmilləşməsinə zəmin yaradacaq. Odur ki, məlumatlanmağı. Hər zaman qarşınızda məqsəd qoyun və ona əməl edin. Öyrəndikləriniz mütləq bir gün sizə uğur qazandıracaq. Bugünkü qalibimizin timsalında bunun bir daha şahidi oldu. Mürvət, yolunuz həmişə açıq olsun. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik.